Herkes öz tercüme halı, öz hayat yoluyla mektebin, müellimin insanın hayatında ne kimi rol olduğunu bilir ve kıymetlendirmelidir. Ben ise hemşe hayatımda bütün varlığımla, geçtiğim hayat yoluyla mektebe borçluyam, müellime borçluyam. Bugün ben beyan edirəm ki, bizim müstəqil Azərbaycanda, Azərbaycan cəmiyyətində müəllim bugün də, gələcəkdə də ən hörmətli insan kimi qəbul edilməlidir və müəllimlik peşəsi ən yüksək qiymətə layiq olan peşədir. 31 mart 2023-cü il bizim tədrisə müdürümüz Valide xanımın, Nuriyevanın doğum günüdür. 65 yaşı tamam olur. Bugün dünya azərbaycanlılarının soyqırım günü olduğu üçün biz Valide müəlliməni ad gününü dünən üçün 30 mart tarixində qeyd elədik. Yüksək səviyyədə qeyd olundu. Valide müəllimə haqqında ümumən ürəyim çox doludur. Yəni, onun barəsində o qədər gözəl sözlərim var. Bir müəllim kimi, ömrümü şam kimi, demək, təhsil yolunda əridən müəllimlərdən biri də Valide müəllimədir. 47 il az bir ömür yolu deyil. Yəni, 47 il təhsil sahəsində öz sözünü demək, müəllimlərin, pedagoji heyətin, şagirdlərin hörmətini qazanmaq hər kəsə nəsib olmayan bir işdir ki, bu Valide müəlliməyə nəsib oldu. Valide müəllimə öz işinin öhdəsindən müvəffəqiyyətlə gələn, hər kəs tərəfindən sevilən bir insandır. Mən ona həyatda can sağlığı, uzun ömür, bundan sonraki işlərində uğurlar arzuluyorum. Artıq nə deyə bilərəm, doğrudan da çox gözəl insandır, insan kimi də bir insandır, şərəfli ömür yolu keçib, hər kəsə nəsib olmur ki, bu belə bir ömür yolu keçmək, hər kəsə arzum budur ki, Valide müəllimə kimi şərəfli ömür yolu keçsin, yəni müəllim adını, əsl müəllimə layiq olan adı qazansın. Dünən olmamışam burada, bugün təbriklərimi çatdırıram Valide müəllimə. Məndən soruşsaydılar ki, Valide müəllim sözünün sinonimi nədir, deyərdim fədakarlıq. Doğrudan fədakar insan, gözəl müəllimə, yaxşı yoldaş və qiymətli ana. Özü də yetişdirdiyi övlad da vətənimiz üçün, millətimiz üçün lazımlı adamlardır. Çox vaxtınızı almayın. Mən elə bilirəm ki, yaxşı insanlar getdikcə də azalır. Yaxşı insanlar mələk təbiətlidir. Onları başqalarından seçən nələrsə var. Və dünya yaxşıların üzü suyu hürmətinə dözüb dayanır. Bir belə zülmə, bir belə haqsızlığa, fəlakətə. Mən də belə bir şeir yazmışam. İndi yazmamışam. Yazdığım şeirlərdən biridir. Bu şeirlə Valide müəlliməni təbrik edirəm. Ona dünyanın bütün xoşbəxtliklərini arzulayıram. Onsuz da o, müəllim adı kimi şərəfli bir ad qazanıb, müəllim ömrü kimi şərəfli bir ömür yaşayıb. Mənim bu şeirim də bütün yaxşı insanlara və Valide müəllimə də bir hədiyyəm olsun. Şeir belə adlanır, mələklər. Yaxşılar olmasa dağlar dünya, həyatda həmişə gərəkdir onlar. Zülmət pəncəsində boğlar dünya nuru, ziyası ilə mələkdir onlar. Ancaq nəsirdirsə ağrı yükünü, həyatda həmişə mələklər çəkib. Hətta zalimin də qayğı yükünü insafdan yoğrulmuş ürəklər çəkib. İlahi, bəs niyə etmirsən imdad? Bu ayrı seçkilik, ögeylik nədir? Göyün mələkləri qayğıdan azad, yerin mələkləri qəm içindədir.
düzlüyü, saflığı anlaya bilmir. Haram kazananlar, haram yiyenler, göydeki mələyə müqəddəsdir, yerdeki mələyə avam deyənlər. Həqiqət, ehtiyac, haqsızlıq, könül ağrısı, həqiqət yolunda sınaqdır bəlkə, qorxuya düşürəm sözün doğrusu, mələklər azalır, dərd çəkə-çəkə. Bugün yaltaqların əhatəsində dəlilik sayılır doğrunu demək. Günaha qərq olmuş bu yer üstündə. Allah, mələklərə özün ol kömək. Allah, mələklərə özün ol kömək. Bugün mən bütün yaxşılara duacıyam. Allah Taala'dan bütün yaxşılara, millətimizə, xalqımıza havadar olmağı, gözəl günlər bəxş etməyi niyaz edirəm, təmanna edirəm. Və bugün 18-ci il 31 martda və ondan sonraki günlərdə vəhşicəsinə qətlə yetirilmiş soydaşlarımızın o günahsız qurbanların ruhunu da rəhmətlə, minnətlə, hörmətlə yad eləyirəm. Allah hamısına rəhmət eləsin. Qalanlarımıza hər yerdə, hər anda vicdanlı olmağı, bu millətin layiqli övladı olmağı nəsib eləsin. Sağ olun. Validə müəllimi bir daha təbrik edirəm. Validə müəllim haqqında günlərlə, saatlarla danışmaq olar. Validə müəllim çox gözəl yoldaşdı, sirdaşdı. Bizə ana olub, bacı olubdu. Mən 42 ildir bu məktəbdə işləyirəm, 42 ildir onunla tanışam, yaxınam. Ailəvi də gəlişimiz var. Validə müəllim həddindən artıq gözəl pedaqoqdur. Çox gözəl yoldaşlığı var, çox gözəl nümunədir bizdə məktəbdə. Hamıya nümunə olubdur Validə müəllim. Validə müəllim hamıya kömək də bu məktəbdə bacardığı qədər əlindən gələn köməyi müəllimlərə, yoldaşlara, şagirdlərə göstəribdir. Mən həmişə onunla nümunə götürmüşəm. Dəfələrlə bizim işlərimizdə bizə köməkliyə eləyib. Bizi heç vaxtı ruhdan salmayıb. Həmişə ruhlandırıb ki, bu işləri bax belə eləsəniz yaxşı olar. Biz onunla həmişə fəxr eləmişik ki, belə bir yoldaşımız var, müəllimə var bizim kollektivdə. Kollektivdə heç vaxt fərq qoymayıbdır yoldaşlar arasında. Hamıya bir gözlə baxıb, hamıya belə nətər deyim, çox həddən artıq o şəxsən mənim üçün belə çox gözəl bir dostdur, sirdaşdır. Mən həmişə bölüşmüşük, sevincimizi də, qəmimizi də bir yerdə bölüşmüşük. Bizə mənim üçün çox köməkli edibdir Validə müəllim. Mən onu dünyalar qədər xətrini istəyirəm, ona can sağlığı arzu edirəm, onun uzun ömrü olsun. Belə bütün övladlarının, nəvələrinin həmişə xeyir işini görsün. Bugün Validə müəllimin 65 yaşı tamam olur. Biz ona can sağlığı arzu edirik, kollektivimizdə görmək istəyirik onu. Həmişə istəyirik ki, bir neçə ildə bizlə bərabər işləsin. Belə bütün arzularla, nəvələrlə, uşaqlarla bağlı nə arzular varsa onu həyata keçməyin, ona arzu edirəm. Şəhər bir sarı orta məktəbinin müəlliməsi xanım Mehdiyeva. Hamının sevimlisi əziz Validə müəllimə. Mən də sizi cümləyiniz münasibəti ilə təbrik edirəm. Sizə uzun ömür, sağlam həyat arzulayıram. Siz bütün kollektivin sevimlisisiniz. Arzu edirəm ki, yaşadığınız bu şərəfli ömrü layiqincə başa vurasınız. Uzaq dolu sevgilərlə bir daha sizi təbrik edirəm. Bugün mənə çox xoşdur ki, mən məhz Validə müəllim haqqında öz ürək fikirlərimi söyləyirəm. Validə müəllim nəinki bir nömrəli orta məktəbin, eləcə də rayonumuzun təhsilində çox mühüm yeri olan, çox mühüm rol oynamış bir şəxsdir. O, həm bir müəllim kimi, həm məktəb rəhbərlərindən biri kimi, həm bir yoldaş kimi həmişə mənim həyatımda, eləcə də mənim kollektivimizin həyatında çox mühüm rol oynayır. Onun həm mehribanlığı, həm tələbkarlığı, həm məsuliyyəti, çox yüksək mədəniyyəti ətrafdakılara sirayət eləyir. Mən çox sevinirəm ki, məhz ondan örnək almışam. Mən çox sevinirəm ki, məhz Validə müəllimi tanımışam, onunla bir yerdə uzun illər addımlamışam. O ömrünün 65 ilin 47 ilini
təhsilimizə sərf eləyib. Belə bir söz var, müəllimlər haqqında deyirik ki, ömrünü şam kimi əridib. Bu sözün əsl mənasında valide müəllim üçün deyilmiş elə bil ki, bir sözdür. 18 yaşından bu məktəbdə işləməyə başlayıb, hal-hazırda da fəaliyyətini davam elətdirir. Onun bütün tələbələri, sinif rəhbəri olduğu illərdəki bütün dərs dediyi şagirdlər, hamısı mən bilirəm, onu çox sevir. Çünki həmişə onun haqqında xoş sözləri işitirəm. Deməli, bir dəfə biz onun ad günü qeyd edirdik. Təsəvvürünüzü də gətirin ki, ən ucqar bir yerdən valide müəllimin unudulmuş, yaddan çıxmış bir tələbəsi zəng eləyib, onun ad gününü unutmayıb, təbrik eləyib. Məncə, bu unudulmazlıq həyatda qazanılmış ən böyük uğurdur. Mən valide müəllimi təbrik eləyirəm, uzun ömür, can sağlığı arzulayıram. Arzulayıram ki, nə qədər ömrü var, sağlam yaşasın, həm də bizlə bərabər təhsildə öz sözünü desin. Bugün elə bir insan haqqında danışmaq mənim üçün çox sevindiricidir. Valide müəllimədən gedir söhbət. Əvvəla valide müəllimə çox gözəl bir insandır, çox gözəl bir kollektivimizin, belə deyək də, hamının sevimlisidir. Valide sözünün özünün də çox gözəl mənası var, ana deməkdir. Elə doğrudan da həmin ad, gərək belə bir şey deyirlər ki, insanın adı özünə yaraşsın. Doğrudan da valide müəllimənin elə validə sözü elə bir əsl elə valide müəllimə üçün biçilmiş bir addır. Yəni o tək öz ailə üzvləri üçün yox. Eyni zamanda da bizim kollektivin hər bir fərdinə, hər bir üzvünə belə deyək də yeri gəlib ana kimi öz qayğısını da göstərib. İnsanlıq hər birimizin başımıza belə deyək də müəyyən sevincli, kədərli hadisələr də gəlir. Yəni, çətin zamanlarımız da olur. Bu zamanları mən də yaşamışam şəxsi həyatımda. Amma mən niyə validə sözü ilə bağladım, onu indi onu açıqlıq gətirmək istəyirəm. Validə müəllimə o qədər mənə mənəvi dəstək olubdur, o qədər mənəvi dayaq olubdur ki, mən ona görə elə o yerdən başlamaq istədim. Yəni, bir ana kimi o mənə çox böyük, belə deyək də, mənəvi cəhətdən dəstək olubdur. Və bugün validə müəllimənin ad günüdür. Valide müəllimə, sizə nə arzu edə bilərəm? Ancaq can sağlığı. Hər zaman özünüzdə deyirsiniz ki, insanın birinci canı sağ olsun. O, həyatda olan hər bir çətinliyin öhdəsindən gələ biləcək. Mən də sizə can sağlığı arzulayıram. Sizin pedagoji fəaliyyətiniz də çox belə, necə deyim, əsl müəllim kimi, ömrünü şam kimi əridən bir müəllim olmuşsunuz və pedagoji fəaliyyətiniz də göz qabağındadır. Hər zaman istəmişəm ki, sizə oxşuyum o barədə, yəni dürüstlüyünüzdə, işinizə yanaşma tərzinizə görə. Sizə can sağlığı arzulayıram, valide müəllimə, sizi çox istəyirəm. Mənim hər iki üzr istəyirəm, böyüklər yəqin ki, baxacaq bu çıxışa, qulaq asılacaqlar. Mənim hər iki evladımı siz hazırlaşdırmışsınız, onlara da belə deyək də, mənəvi dəstək olmuşsunuz. Onların da tərbiyəsində sizin əməyiniz çoxdur, təlimində əməyiniz çoxdur. Elə o evlatlarım adından da, öz adımdan da sizə çox təşəkkür edirəm və sizə uzun ömür, can sağlığı arzulayıram. Hər zaman var olun, hər zaman elə doğrudan da ana kimi öz qayğınızı, mehribanlığınızı, səmimiyyətinizi bizdən əsirgəməyin. Öpürəm sizi, valide müəllimə, təbrik edirəm. Doğum gününüz mübarək olsun. Əvvəla mən onu deyim ki, valide müəlliməni biz illərdir tanıyırıq, bir yerdə işləmişik, çox yaxın olmuşuq. Valide müəllimə bir pedagog kimi, çox gözəl müəllimə, bir ana kimi, qayğıkeş bir ana. Həm də hər şeydən öncə o çox yaxşı bir insandır. Mən ona həyatda uzun ömür, sağlıqlı həyat arzulayıram. Arzu edirəm ki, o bu gündən sonraki ömrünü də daha gözəl yaşasın. O təhsildə onun çox böyük zəhmət olub. Başdan deyir, təhsildə böyük zəhmət olmuş bir müəllimədir. Təhsildə çox böyük zəhməti olmuş müəllimədir. Həmişə öz işinə can yandıran, çox məsuliyyətli bir insan kimi mən, bir müəllimə kimi onu tanımışam. Ona həyatda ən gözəl nə ürək istəyirsə onları arzulayıram. Başda can sağlığı olmaq. Mən istəyirəm ki, valide müəllimin ad gününü bugün şəhidimiz Akif Abbasovun adını daşıyan, bax bu sinifdə, yəni valide müəllimin dərs dediyi sinifdə
onun ad gününü təbrik edir. Salam. Hə, əyləşin uşaqlar. Bugün Valide müəllimin ad günüdür. Mən bu ad gününə Bəxtiyar Vahabzadənin bir şeiri ilə başlamaq istəyirəm. Amma yaşlıyıq, yaşlıların heç də xətrinə dəyməsin. Nağayraq, yaş üstünə yaş gəlir. Deyir ki, baharı vermişəm, qış qazanmışam. İlləri vermişəm, yaş qazanmışam. Kim deyir, gətirir xeyir qocalıq, biraz çaşa bilərəm. Deyir, zaman öz yerində dayanaydı kaş. Nədir qəlbindəki bu böyük təlaş? Təkcə qamətini deyil, ay qardaş, kişilik əzminə əyir qocalıq. Amma Validə müəllim demək olar ki, bir ömrünü, gününü bu məktəbdə çürüdüb. 47 ilini. Ay, sağ ol, 47 ilini. Validə müəllim keçmə-keçdi yollar keçib, nə qədər şagirdləri olub. Gözəl müəllimdir, bugün onun 65 yaşı tamam olur. Onu bu münasibətlə ürəkdən təbrik edir. Ona can sağlığı, uzun ömür, yenə də can sağlığı arz eləyirik. Çox sağ olun. Çox sağ olun. Allah onun balasını xoşbəxt eləsin, nəvələrini saxlasın. Çox sağ olun. Heç kəsə də möhtac olmasın. Çox sağ olun. Həmişə var. Sağ olun, var olun. Mən də qoşuluram, yəni müəllimələrin bugünkü bunun yaşın, necə deyim, təbrik eləmək üçün. Çox sağ olun. Mən təbrik eləyirəm. Yenə sizə kifayət müəllimə demiş ki, uzun ömür, can sağlığı arzulayıram. Çox sağ olun. Həmişə, nə bilim, siz bizə yol göstərmişsiniz. Həm böyük kimi, həm də ki, yəni, yox. Sizi heç vaxt biz unutmarıq. Çox sağ olun. Sizə yenə can sağlığı arzulayıram. Çox sağ olun. Mən də müəllimə yoldaşlarım kimi onların sözünü təkrarlamaq istəmirəm. Amma mən demək istəyirəm ki, doğrudan da Validə müəllim müəllimliyin simvoludur. O elə təzə verin ki, müəllimlikdə bir heykəl yaradı, müəllim heykəli. Gözəl, hər bir şeylə təmin olunmuş gözəl müəllim heykəli yaradı və Validə müəllimə öz müəllimlik sənətinə möhürüm vurur. Çox sağ olun. Bacarmışam, sağ xoş mənə. Belə müəllimlər çox az olur. Belə müəllimlər az olur. Biz kollektiv üzvləri olaraq biz də fəxr edirik ki, belə bir müəllimlə mən 45 ildir bundan yol gedirəm. Çin-çinə yol gedirik. 45 ilin müddətində bir-birimizdə nə incimemişik, nə aramızda söhbət olmayıb. Amma mən Validə müəllimdən çox şey öyrənmişəm. Yəni bunu etiraf edirəm ki, hamımız Validə müəllim bir öz yerində olan ana kimi, öz yerində olan nənə kimi, öz yerində olan müəllim kimi, öz yerində olan tədris hissə müdürü kimi hər tərəfi öz yerində olubdur. Biz də bundan örnək götürmüşük. Validə müəllim sizə təşəkkür edirəm. Can sağlığı arzulayıram, arzu edirəm ki, canınız sağ olsun. Nəvələrinizin gözəl-gözəl günlərinin şahidi olasınız. Bəli, baxağım biz də fəxr edirik ki, Validə müəllimin nəvəsidir və mən də şair olmasam da, amma mənim özümə yazılmış bir şeir yadımda qaldı. Yadaşımda qaldı, mən onu sizə deməyi özümə borc bilirəm, hər adama demirəm. Demək, 65 baharını təbrik edirəm, 65 yazını təbrik edirəm, 65 yayını təbrik edirəm, 65 payızını təbrik edirəm. 65 qışını təbrik edirəm, 65 yaşını təbrik edirəm. Yəni, bu mayla gəlir ki, bundan gözəl təbrik yoxdur. Çox sağ olun. Hər adama qismət olmur, valla mən. Sizə qismət oldu. Sizə qalan həyatınızda gözəl-gözəl günlər arzulayıram, can sağlığı arzulayıram. Arzu edirəm ki, ürəyinizdəki bütün arzular hamısı həyata keçsin. Sağ olun, sizə öz minnətdarlığımı bildirirəm ki, bizim həqiqətən məktəbimizdə belə bir təşkilatçı mavini olub. Təşkilatçı yox, tədris isə mavini olub ki, biz ondan çox şey öyrənmişik. Sağ olun, can sağlığı arzulayıram. 31 mart Azərbaycan xalqının soyqırımı günüdür. Hamı bildiyi kimi 1918-ci il mart ayının 30-undan aprel ayının 2-sinə kimi mənfur düşmənlər Azərbaycan xalqına qarşı soyqırımı törətmişdilər və nəticədə təkcə Bakıda 12 min, Bakı və Bakı ətrafı ərazilərdə 50 min nəfər azərbaycanlı bu qırğına məruz qalmışdı. Təsadüfdən belədir ki, həmin gün mənim doğum günümdür. Yəni 1958-ci ildə mən anadan olmuşam. O müddəti haradasa aradan 40 il müddət ötübdür ondan sonra. Amma 1998-ci il 26 martda Heydər Əliyev
Ulu Öndər yəni fərman vermişdi ki, soyqırma günü kimi 31 mart qeyd olunsun. Bu gündən etibarən mən öz ad günümü heç vaxtda 31 martda qeyd eləməmişəm. Həmişə bunu ya 30-u martda ya da 1 apreldə qeyd eləyirəm. Yəni mən o qədər həlak olmuşların qarşısında demək olar bir zərrəciyəm. Həmin gündə mən doğum günü olduğu kimi qeyd eləmək istəmirəm. Amma müəllimlər çox sağ olsunlar. Belə bir çəkilişlə məni təbrik edirlər. Mən deməli unudulmamışam, yaddayam, yaddaşlarda yaşayıram. Buna görə çox sevinirəm. Çox sağ olsun doğma kollektiv. Amma bununla bərabər mən elə dünən müəllim olmamışam. Mən də müəllimlərdən öyrənə-öyrənə müəllim olmuşam. Və bu məktəbin çox Allah dünyadan köçənlərə rəhmət eləsin, qalanlara can sağlığı. Yəni, çox karifey müəllimlər olubdu. Onlardan çox şeylər öyrənmişəm. Ömrümün 47 ili bu məktəblə bağlıdır. Amma öyrəndiyim müəllimlərin çoxları həyatda yoxdursa da mən onları həmişə çox yəni, rəhmətlə xatırlayıram, çox hörmətlə xatırlayıram. O cümlədən Yusuf müəllimi. Demək olar, tarix fənnini özüm sevmişəm, özüm seçmişəmsə də məktəbdə bir müəllim kimi fəaliyyətimdə Yusuf müəllimin çox böyük əməyi olub. Hər bir tarixi hadisə, hər bir tarixi fakt haqqında məxsusi anlayış verib Yusuf müəllim. Bugün çox istərdim ki, o da xatırlansın. Yəni, məktəbimizin müəllimi olaraq o cümlədən şərəfli bir ömür sürmüş valide müəllimənin müəllimi olaraq xatırlanmasın. Çox istəyərdim. Allah hamıdan razı olsun. Doğma kollektivimə çox ürəkdən təşəkkür edirəm. Sağ olsunlar və özümlə qürur duyuram. Nə yaxşı ki, müəllim imişəm. Nə yaxşı ki, 47 illik ömrüm hədər getməyib. Nə yaxşı ki, məni sevən kollektivim və məni sevən şagirdlərim var. Mənim üçün fəxr etmişəm ki, valide mənim bizim müəllimimizdir. Həmişə bizə doğru yol göstərmək üçün, mühüm rol oynayıb bizim üçün. Mən onu bugünkü günü təbrik edirəm. Yaxşı ki, bizim müəllimimizdir. Burdan valide müəllimin ad gününü təbrik edirəm. Yaxşı ki, var, yaxşı ki, bizim müəllimimizdir. Valide müəllimi hamımız sevirik, onunla fəxr edirik. Mən fəxr edirəm ki, mənim valide müəllim kimi bir müəllimim var. Mən istəyirəm ki, o mən 11-ci sinif qutarına qədər o mənə dərs keçsin və bugünkü gündə onun ad günü təbrik edirəm.